Haklı olduğumuz halda yine bizi haksız duruma sürüklemek istəyirlər. BMT Təhlükəsizlik Şurasındakı müzakirələr və Qərb dövlətlərinin yolun açılmasıyla bağlı Azərbaycana çağırışları buna sübutdur. Publika az xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Onun sözlərinə görə bəzi Qərb dövlətləri izahlarımızı qulaq ardına vururlar. Narahat olmağa dəyməz, qulaqlarını tıxayaraq bizi eşitmək istəməyənlər həmişə olacaq. Sadəcə diplomatlarımız daha çox çalışsaydılar, nəticə bizim üçün fərqli ola bilərdi. Hadisələrin inkişafının bir neçə variantı var. Birinci variant, Ermənistanla Qarabağı birləşdirən yolda itirazımız yataqlarda monitoringə icazə verilən günə qədər sürəcək. Bu zaman müxtəlif ölkələrin Azərbaycana qarşı təzyiqləri davam edəcək. Ancaq bizi heç nəyə məcbur edə bilməzlər. Ermənistan 28 il BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini yerinə yetirmədi və Qərb dövlətlərindən heç biri buna görə İrəvana təzyiq etmədi. İkinci variant, hərbçilərimiz artıq Ermənistanla Qarabağı birləşdirən yolda yerləşiblər. Hansısa mərhələdə dinc etiraza fasilə versək belə nəticəni xeyrimizə dəyişmişik. Azərbaycanlı hərbçilər yoldakı posta bölgəyə daxil olan və çıxan maşınları rahat şəkildə yoxlayacaqlar. Yoldan mülki şəxslər keçəcək, silah-sursat, mina və cinayətkarlar keçə bilməyəcək. Bundan sonra ermənilərin yol bağlıdır yalanı işləməyəcək. Yolu nəzarətə götürsək də yataqların monitoring məsələsi aktuallığını qoruyacaq. Elxan Şahinoğlu hesab edir ki, başqa variantlar da mümkündür. Əsas odur ki, yola enmişik və bölgəyə silah və mina daşıyan erməni separatçılar rahatlığını itiriblər. Növbəti mərhələdə yol bağlı deyil, nəzarət altındadır. Mülkilər və xəstələr istifadə edə bilərlər tezisimizi sübutlarla, görüntülərlə beynəlxalq aləmə qəbul etdirməliyik.